menim, saray menim, en güçlü ses o da mende. Bütün dünya ulduzlar kalkır menen geride. Hümay menim, Remi menim, laf istesem Oscar menim. Galip oldu aktörler, başayır beni görevde. Bu dünyada ilham etsiz ah kime çağırdınız? Сегодня я буду говорить только азербайджанча. Честное слово. Akşamınız xeyir olsun, əziz və hörmətli tamaşaçılar. Primadonna, xoş gördük deyir. Mən fikir vermişəm. Ruslar arvada deyir jına. Amerikanlar wife deyir. Dünyada ancaq azərbaycanlılar arvada həyat yoldaşı deyir.